sosial şəbəkədə akademik Zərifə Əliyev adına liseyin müəllimlərinin videosu yayılıb. Bakı News TV Telegraf.com istinadən xəbər verir ki, iddialara görə görüntülər təhsil kompleksində çəkilib. Görüntülərdə müəllim göbək rəqsi oynayır, təşkilat işlər üzrə direktor müavini Axundova Nigar müəllimin sinəsinə pul basır. Məlumata görə liseydə direktor vəzifəsini icra edən Aynur Hüseynova təhsil nazirinin müavini Məhəbbət Vəliyevanın yaxın qohumudur. Bakı Şəhər Təhsil İdarəsindən bildirilib ki, liseyi onların tabeliyində deyil. Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Etibar Əliyev baş verən hadisəni qınayıb və məktəb rəhbərliyinin cəzalandırılmasını tələb edib. O deyib ki, Zərifə xanım Əliyevanın adını daşıyan liseydə müəllim adına yaraşmayan hərəkətlərə yol vermək bağışlanmazdır. Liseyin direktoru və onun himayəçiləri cəzalandırılmalıdır. Qeyd edək ki, video görüntü sosial şəbəkələrdə böyük səs-küyə səbəb olub. Müzik